nazənin xətrinə dəyməsin. Göyərdən ayrılıb qara züflərin, ana gözlərinə mail olmuşam. Günahkar çəkib dara züflərin. Gözəl sən də nurdana çatmadın. Bənnə olub sınaq könül yapmadın. Tərlan idin öz saniyə yapmadın. Getdi qismət oldu sara züflərin. Ələsgər də eşqə düşüb oxuyur. Müjcanların sinə müsrət oxuyur. Əndamına qızıl güllər toxuyur. Qoyma dağılmağa dara züflərin.